Dostlar, salam bir daha. Hər vaxtınız xeyir olsun. Necəsiz, nətərsiz? İnşallah ümid edirəm yaxşısınız. Deməli dostlar, mövzuya girməmişdən öncə bir iki şey deyim. Keçən dəfə bilirsiniz də sınav oldu. Millə bağlı dövlətin sınavı oldu. Orada iki sual səhv demişəm. Biri idiomdu, biri de phrasal verb. Hansı ki mən heç vaxt nə idiom əzbərləmirəm, nə də ki phrasal verb. Orada aşağıda təsvir bölməsi var deyəsən, description. Orada vermişim. Deyəsən komentdə de yazmışım. Səhv eləmirəmsə. Hər neyse. Növbəti bir şey de deyim. Deməli, bəzi xəbərlər gəlir də, bəzi müəllimlər deyir ki, bəs filan müəllim, Cəlil müəllim. O, digər müəllim yoldaşımızı da tanıyırsınız zaten. O yoldaşın da adını özüm seçmirəm də. Hoşum, bunlar deyə internetdə test qalmayıb, İnternetten istifadə edirlər. Hatta da yazılar ki, paylaşmayın, nə bilim nə falan filan. İndi öz adımdan danışırım. Birincisi, internetten bəli istifadə edirik, təbii ki. İnternetdəki testlerin de əksəriyyəti YDS testlerdir. Yəni, yabancı dil sınavı, Türklərin. Niyə istifadə edirik? Çünki oradan çox düşür. Yəni, dövlət özü o suallardan, hətta eyni ilə biz işlədiklərimizdən salır. Bu pis bir şey deyil ki. Yəni, saldıqlarını demirəm. Bizim onlardan faydalanmağımız ne mənada? Yani eğer düşürse imtihana, mən olum, Cəlil müəllim olsun, Əli müəllim olsun, Vəli müəllim olsun, bu testlerden istifadə eləmək pis bir şey deyil ki. Sonuçta, nəticədə müdavimlerimiz yaza bilir de. Məsələ budur. Yani yoksa kimse məndən inciməsin, satışda olan mənasız test topluları sürüyle doludur. Səhv-süf nə gəldi yazıblar. Hər kəs özünə görə bir şey yazır. Onlardan istifadə eləsəm güya nə olacaq ki? Heç nə. Yəni, bir şey ki, bunlardan salırlar, biz də məcburuq onlardan istifadə eləyək də. Onlar da internetdədir, hardadır, başa düşmə. Neynəməliyik? İkinci məsələ, bəli, mən həmişə deyirəm, onlardan istifadə etdiklərinə görə, mən də onlardan istifadə eləyirəm. Və olmayan mövzularda məcburam nədir? Özüm testini yazım. Bu qədər sadə. Amma bəzi müəllimlər kimi, hətta MİQ-ə də salırlar. YDS sualın kaprof gelirsən elə. Heç olmasa biraz əl gəzdir də. Mən əl gəzdirirəm. Mən bir də görsə rəngini qaralayıram nəyisə. Nöqtələr qoyuram. İndi hərf səhv varsa düzəltdiyimi düzəldirəm və s. və ilax. Bu qədər əziyyət çəkirəm. Bunu topluyuram. Variantları bölürəm. Nə bilim, neyinirəm. Əlavələr edirəm, düzəlişlər edirəm, cavabını yazıram, səliqə-sahman yaradıram da. Bu əziyyət deyil. İndi kimisə bunu olduğu kimi kaprof gelib öz adına çıxartsa, təbii ki, məndən icazəsi bunu eləyəcəksə, təbii ki, mən orada yazmalıyam ki, halallıq vermirəm. Yox, güya özləri zor, özləri bombadır, nə bilim nədir. Kimsə inciməsin. Deyirlər ki, müəllim kobud danışır. Yəni, mənim kimi bir adamı bu qədər kobud danışmağa sövq eləyirlərsə, halaldır o insanlara. Başka heç bir şey. Neyse, bugünkü mövzu bağlayıcılarla bağlı, yani çok xahiş gelir de. Bağlayıcı standart değil. Yani MİQ'de sertifikasiyanı bilmirəm, çünkü öyle bir imtihan görmüş. Ama MİQ'in programıyla neyini? MİQ'in imtihanları, ümumiyyətlə, bağlayıcı adında sual görəndə, içinde bağlayıcı da olabilir. Söz önü de olabilir. Bağlayıcı oxşayan başka bir söz de olabilir. Qarışıq bir mövzu. Və bunu bilmək üçün siz budaq cümlələri ayrı-ayrı bilməlisiniz. Budaq cümlə deyəndə mübtada budaq, xəbər budaq, tamamlığı budaq, zaman budaq, şərt budaq, yəni if. Yer budaq, göy budaq, budaq budaq, ağac budaq, nə bilim o qədər budaq cümlə var ki. Budaq olmayanlar, çürümüş ağaclar, tabeli, tabesiz mürəkkəb cümlələr və s. və ilaxır o qədər şey var. Bu materialları da yenə deyirəm, hazırlayanda mən bir mənbəyə əsaslanmıram, müxtəlif mənbələrə baxıram. Biraz da nəzəri hissələr də bəli, Oruc Musayevdən götürürəm, çünki oradan bayağı salırlar. Yəni nəzəri hissələr oradan gəlir. Məsələn, oblique mood, supposition mood, oradandır. Güya ingilis oblique bilir, bəlkə də bilir, mən bilməm. Yəni, hansı bir ingilisə sorsan, denə suppositional nədir? Necə nə danışsan? Hər nəysə, başladıq. Söz birləşmələri və cümlələr, yəni words, phrases and clauses ya da sentences, hər nəsə bir-birinə bağlamaq üçün bağlayıcı istifadə edirik. Dörd əsas növü var.
İndi burada mən ikisini ya üçü vermişəm, səhv eləmirəmsə. Xatırımda deyil. Coordinating conjunctions. Yəni bu dörd əsas adam var, üç yerə bölür. Adam var, iki yerə bölür. Bölür. Bölünür yox. Bölünmə o pila kino var, mişar. Onun kinosunda olur. Deməli, hər nəysə boş verək. Coordinating conjunctions. Bu standart deyil. Bunun içində conjunctive adverb salan da var, salmayan da var. Coordinating conjunctions içində yani conjunctive adverb'lər, deyirəm ki, salırlar. Hətta ondan elələr var ki, ona aparıb budaq cümlələrin içində də verirlər. Yəni elə bağlayıcı var ki, bəzi müəlliflər deyir ki, filan budaq cümlənin bağlayıcı. Elələri var, deyir yox. Tabiz mürəkkəb cümlələri bağlayır. Budaq cümlə deyil. Her neyse, en çok istifade edilen coordinated conjunctions bunlardır. For and nor but or yet so. Buna fanboys deyirlər. Ve yakın zamanlarda bir kursun bir sınavında da düşüb fanboys nədir? Açıklama istəyiblər. Yaxşı olar ki, bu tip de sual olmaz. Çünkü bunun heç bir grammatik əsası yok. Bu sadece kısa ve net olsun diye baş hərflərini götürüblər. Hə, yani buna fanboys deyirlər. Kısa ve net. Necə ki siz dosas komp deyirsiniz, osas komp deyirsiniz sifətin ardılığına. Yəni sabah da gəlib onu versələr ki, hə, dosas kompu tapın. Yəni çox mənasız, məntiqsiz sual olduğu üçün bu da elə bir şey olardı. Getdi. For, çünki görə üçün mənasını verir. For fikir versiz cümlənin əvvəlində yox, iki cümlənin ortasında olur. Səbəb üçün istifadə edilir və özdən əvvəl vecil olur. Mən hardan biləm özündən əvvəl vecil olur? Example'larında. Yəni mən bəzi şeyləri example'lardan öyrənirəm. Və yeri gəlmişəm, mən alim deyiləm. Mən sizdən də çox bilmirəm. Sadəcə bildiyim bir şeyi yazıram, pozuram, sizdən paylaşıram. Bu qədər sadə. Yəni mən göylərdə uçmuram. Mən də insanım, təbii ki, mən də səhv eləyə bilərəm. Mən əjdaha deyiləm, bir şey deyiləm. Normal bir şey. Nə isə səhv eləyirəmsə, deyirsiniz ki, müəllim, falan şey bu deyil, budur. Səhv deyirsiniz. Nə var ki burada? Zaten öyrənə-öyrənə gedirik. And və deməkdir. Yəni, for olmasın, and olsun, o birisi olsun, bu birisi olsun, fərq eləmir. Yəni, bunların budaq cümlələri, aidiyyatı yoxdur. İndi bu vecil məsələsinə gələcək. And-in üstünə çox dayanmıram. Zaten bildiyiniz bir şeydir. Bəzi fixed expressions var. Məsələn, bread and butter, hands and knees. Yəni, burada and yeyilir də danışıqda. Onu deyək, bread and butter, hands and knees. Yani siz bunu deyebilmezsiniz. Knees and hands. Butter and bread. Diğer ki mürekkep isimdi. Bu cürde değişebilmeyeceksiniz. Young and pretty. Thunder and lightning. Tersine verebilmezsiniz. Yani bunlar da and aralarında kalır. Hazıra nazır söz olduğu için. Değişmedik. Nor ne de hemçinin dade manaları da var. So do I, neither do I, ne bileyim, no do I, bu temada. He doesn't like football, nor does he enjoy hockey. Onun futboldan hoşu gelmir, xokkeydən de hoşu gelmir. Əgər fikir verirsiniz, bunu da buradan deyirəm. Əgər nor iki cümləni ayıracaqsa, nordan sonraki cümlədə nə var? Inversiya var, fikir verin. Nor iki müstəqil cümləni birləşdirdiyi zaman ikinci cümlədə mütləq negatif inversiya. Yəni negatif inversiya deyəndə Nor'un özü negatif olduğuna görə. Köməkçi fel inversiyada keçir mübtədanın önünə. İnversiyadan zaten bilirsiniz ki, ya köməkçi fel keçər mübtədanın önünə ya da xəbər keçər. Bu da inversiya adlı videolarda var. I have never seen that movie, nor do I want to see it. Yəni, I don't want to see it either. Ayda, belə demək istəyir. Heç vaxt baxmamışam, baxmaq da istəmirəm. But. Amma, ancaq lakin. Ziddiyyət anlamında ha. Yoxsa, batın məhz, bəs mənaları da var. Or, ya, ya da yoxsa. Daha çox seçim arasında qalan da. Would you like plov, buzbaş, or dolma? To be, not to be. Yet. Bunun da amma, ancaq. Halbuki mənalar var. The movie was depressing, yet amusing at the same time.
Həm üzücü, kədərli, həm də əyləncəli idi eyni anda. Sorry, həm nədir? Yəni üzücü idi, kədərli. Amma əyləncəli idi o anlamda. Fikir verirsiniz, yet də. Əgər iki cümləni ayırırsa, görürsünüz, vergülə fikir verin. Yəni, belə şeyə fikir verin. So, ona görə də, buna görə də. So-nun çox mənaları. Buradakını deyirəm. So-dan sonra gələn cümlə, yəni bu cümlə, birinci cümlənin nə idi, nəticəsi idi və so-dan əvvəl vergül qoyulur. He was exhausted. O çox yorulmuşdu. So, he went to bed early. O tez yatdı. Hər nəysə. Punctuation. Deyir ki, coordinating conjunctions-lardan istifadə etdiyimiz zaman onlardan əvvəl vergül qoydum. Bu cümlələri mənim cümləm deyil. Yoldaşlar, mən kiməm ki? Mən də baxıram hansısa mənbəyə, oradan yazıram, pozuram, redakt edirəm, hər nəysə, səhvlərimlə, düzlərimlə paylaşıram sizlə. They moved into the new house. Yeni evə köçdülər. And the neighbors welcomed them warmly. İndi bu American English'da O olur. British U da yazır. Və deyir qonşular onları isti şəkildə, mülayim şəkildə qarşıladılar. Ya da orada olsun, ya da orada olsun fərq eləmir. Ama deyir cümlələr qısa və lakonikdirsə, vergülü işlətməyə də bilərsiniz. Yəni normalde bunları iki cümlənin ayıranda vergül qoyuruq. Bunlardan əvvəl problem deyil. Ama cümlələr qısadırsa, vergülü verməyə də bilərik. He plays sports and he is fit. Burada vergül var, burada yoxdur. Ama uzundursa koymak lazımdır. İki söz ve söz birleşmesi ile işlendiği zaman vergülü ihtiyaç olmuyor. James and Jack. Dolma or plov. Ya da depressing yet amusing. Burada cümle olmadığına göre vergülü ihtiyaç yok. 3 ve daha çok həmcins üzvü ayırdığı zaman, həmcins üzvü nədir? Əli, vəli, pir, vəli. Gedir, gəlir, qaçır. 3 həmcins üzvü ayırdığı zaman, sonuncu, təbii ki, cü, həmcins üzvdən sonra, plus, nə yazmışım? Coordinate conjunction-dan əvvəl vergül verə də bilərik, verməyə də bilərik. Yəni, sonuncu həmcins üzvdən sonra, tutam, əli, vəli, pir, vəli, and deyir ki, sonuncu həmciz 1, 2, 3 dənədir. Sonuncudan sonra plus coordinate conjunction da yazım. Və coordinate conjunction and-dir də. And-dən qabaq. Yəni, and olmasın, but olsun. Fərqi yoxdur. Sonuncudan sonra and-dən əvvəl. Sonuncu deməyək. Yəni, coordinate conjunction-a qədər sonuncu. O anlamda. I like apples, bananas, pears, virgül, and fix. Pairs and fix. Burada virgül. Yani coordinate conjunction'dan evvel ya da sonuncudan sonra. Virgül verə də bilərik, verməyə də bilərik. Ama digərlər arasında vermək şərt. I like apples, bananas, pears, virgül yoxdur, and fix. Yani virgülü verə də bilərsiniz, verməyə də bilərsiniz. Sonra. Deyir ki, bir cümlə bitər. Bir cümlə biter. Digər bir cümlə coordinating conjunction'dan başlaya bilər. Problem deyil. İki, subordinating conjunctions tabeli mürəkkəb cümlələr birləşdirir. Ki, bunun videosu var. Correlative conjunctions. Nədir bunlar? Both and, either or, just as so, neither nor, not but, not only, but also, what, whether or. Yani bazı müellifler, bizimkiler deyin ama. Yani ben bunu İngilizlerden yazmışam. Bazı müellifler bura başka şeyler de əlavə edir. O mənə çatmır. Belki var həqiqətən. Yani mən görməmişim. Mən yazdığım, yedim, bu kitablardan istifadə edirəm. Mən orada belə şey görməmişim. Hər halda. Həmcins üzvləri. Yani həmcins üz sayılan söz birləşmələr və ya cümlələri birləşdirir. Correlative nə? Conjunctions. Both and həm də deməkdir. Baxın, both and ilə bağlı bir məsələ var. Heç vaxt cümlələr arasında verilməz. Yəni cümlələri birləşdirməz qəti şəkildə. Söz və ya söz birləşmələr. Yəni həmcins üz
kimi işlenen words and word phrases ya da combinations ya da noun combinations fark eləmir. This house is both large and cozy. She both cleaned her room and washed the dishes. Both my friend, yeah, mother and my father are bookworms. Yəni ki bookworms idiomdur. Yəni kitab qurdu deməkdir. Kitab dəhşət çox sevən adamdır və çoxlu kitab oxuyur. Yəni kitab xəstəsi. Belə deyək. Either or, either or nə deyirsiz deyin. Ya, ya da yenə seçim arasında. I want to paint the house. Either white or green. Let's either go swimming or go shopping. Gəl ya üzməyə gedək ya da shopping gedək. Either your father will pick you up or you'll get a ride home with a friend. Bu da görürsünüz cümlələri ayıranda vergülə fikir verin. Neither nor, nə, I have neither the time nor the patience. Neither James nor Mike enjoys playing basketball. Neither nor iki cümləni birləşdirərsə o zaman hər iki cümlədə inversiya gedir. Bax diqqətli olun. Norda nordan sonra gələn cümlə inversiyadır. Neither nor'da isə əgər iki cümləni ayıracaqsa hər iki tərəfdə də inversiya var. Mən demirəm kitab cümləsidir. Neither does he understand, nor does he care. Yəni normal cümlə belədir. He neither understands nor cares. Əslində belə getməli idi də. Yəni nə başa düşür, nə də vec, nə də deyil. Belə deyir. Yəni bunu gətirib neither ilə nor ilə hər iki cümlənin başlayanda bu demək ki, iki tərəfdə də inversiya. Niyə iki tərəfdə inversiya? Bax, sadə bir şey. Nor özü nədir? Bayaq yuxarıda nor gördük də. Nə, nə də, həmçin da, də falan filan. Hə, nordan sonra gələn cümləni inversiya eləmədik. Aha, negativ inversiya deyilir. Neither nədir? O da inkarlıq sözüdür. O ilə cümləni versən sən, ya never olsun, neither olsun, hardly olsun. Inversiya eləmirsən, eləyirəm. Demək, ikisini də eyni anda verəndə avtomatik ikisi də inversiya girir. Məsələ budur. Yəni, bunu kitab yazmayacaq ki, niyə ikisini də inversiya eləyirik? Çünki ikisi də negativ, negativ sözdür. Və siz bir negativ sözlə little, really, nə bilir, scarcely doludur da, not. Negativ bir sözlə cümlə başlayarsınız, avtomatik həmin o negativ sözdən sonra inversiya gəlir. Never will I forget you or never will I forgive you. Hər nəyisə. Yəni, qeydinizi götürün. Not only but also. Nəinki hətta deyil, həm də falan filan yəni. This house is not only large, but also cozy. She not only cleaned her room, but she also washed the dishes. Not only but also. İki cümləni birləşdirərsə, o zaman birinci tərəf. Niyə? Çünki inkarlıq bu söz. Bunu zaten inversiyanın içində bu verilib. Amma inversiyanın içində neither nor yox idi. Not only is she my sister, but she also is my best friend. Baxın, bir də burada bir məsələ də var. Tamam, not only tərəfi invers elədik. But also, she is my best friend demir. But ilə also-nun arasında mübtədanı verir. Fikir verin. But also ilə bağlı, demək olar əksər cümlələrdə, yəni not only but also. But ilə also-nun arasında mübtəda verir. Just as, 3 nöqtə, so. İki cümləni birləşdirdiyi zaman adətən ikinci cümlə inversiya edilir. Edilməyə də bilər. Just as I love films, so does my brother love sports. Yəni, bu bir sizinlə yoxşuyur. Belə bir test də var, YDS-də səhv eləmirəmsə. Başqa bilikdə bağlayıcıdır. Mənim filmləri sevdiyim kimi, qardaşım da nədir? İdmanı sevir. Normalda, mən filmləri sevirəm, qardaşım da idmanı sevir. Belə deyək. Mən kinolardan xoşum deyək, qardaşım da idmandan xoşa. Yəni, normalda bu, so do I teması dəslində. Anlata bilirəm. Sadəcə, birlikdə işlənəndə yenə eyni bir şey yaranır. Hətta inversiya etməyə də bilərik. Just as Americans love baseball, so the Europeans love soccer. Yəni, Amerikanlar beyzboldan xoş gəldiyi kimi, Avropalıların da futboldan xoş gəlir. Whether or, bu whether or non-close-larda da görmüşük. Mənə sadəcə çatmayan odur ki, bax, mən bunu anlamıram. Nən close-larda görürsə, deməli o budaq cümlələrini bağlayırsa. Necə gəl bu da correlative olur? Correlative isə, yəni tabis mürəkkəb cümlə bağlayıcılardır.
Ama diye ki non-clause'larda istifadə etdiyimiz, yəni non-clause'un özü tabeli olduğuna görə avtomatik ondan bağlayıcılar da nə olur? Tabeli mürəkkəb cümlə bağlayıcı. Yəni budaq cümlə bağlayıcı. I don't know. Mən bilmirəm. Düzdür. Bu indi budaq cümlə deyil hal-hazırda. Ola bilsin bu anlamda demək istəyir ki, yəni əgər cümlə ayıracaqsa, tamam budaqdır. Mən elə başa düşürəm. Və sizlə də paylaşıram. Hal-hazırda gördüyümüz budaq deyil. I don't know. Mən bilmirəm. Whether the white paint or the green paint is better. Bu şey budaq oldu. Əgər desəydi ki, I don't know whether tutalım the white paint or the green paint. Şu, burada budaq olmayacaktı. Ama hal-hazırda bu budaqdır. Çünkü ikinci səhifədə də cümlə bağlandı. Fikir verirsiniz. Onda bu tanımlı budaq cümləsidir. Bunun bu whether or correlative'le ne alakası oldu? Yani mən bunu anlaya bilmirəm. He's not sure whether he will be yani he'll be able to attend the race or not. Yani adam bilmir, emin değil. Yarışta işler edecek mi yoksa yok. Bu da cümlədir. Yani tamam budaq cümləsi çıxır. Yani, bu hissə cümlədir. Bu tərəf cümlədir. Budaq cümlə, baş tamam budaq cümləsi oldu. Her neyse yani bize düşsə ki correlative set whether or içində. Ya da bize düşsə ki düzgün variant set praktik sualdır. Aşağıda whether or var. Ha, okeydir. Yani ben inanmıyorum ki diyecek ki şeydi. Ha, bu dağ cümle böyle geldi. Baş böyle geldi. Yani. Ben çok hele şeylere takılmıram. Cevabı tapın ve salam. Yine yani bizimkilerden ne desen çıkar. Sualı her formatta verer. Ta o derecede vereceklerine inanmıyorum. Konkret değil çünkü. Punctuation. Nedir bu punctuation? Sorry yoldaş da. Yiyeceğim şu ben dört yere dedim de bölünür. Dördüncü diye sen yoldaşlar sual vermişler. Ben de dedim bak burada üç tane hadi. Biri coordinating ED. Sonra subordinate conjunction. Sonra correlative conjunctions. Bir de en ahırıncılar. O da conjunctive adverbs. Ama el ele var ki coordinating içinde de bence de var. Göreceksiniz. O da növbəti videoda. Punctuation. Punctuation yani nokta, virgül, durğu işarələr. Bir sözlə. Correlative conjunction'lardan yani istifadə etdiyimiz zaman, cümlələr ayırdığı zaman virgül qoyulur. Either your father will pick you up or you'll get a ride home with a friend. Her neyse, hamısında görürsünüz virgül var. Bu cümlələr yuxarıda da var idi. Bir tane istilahla both and'i ayırırsınız. Both and cümlələri ayırmır. Cümlələri birləşdirmir. Correlative conjunctions'lar söz birləşmələri ayırdığı zaman virgül qoyulmur. Cümlələri ayırdığı zaman qoyulacaq. Fikir verin. Subject verb agreement. Subject verb agreement. Both and istisna. Digər correlative bağlayıcılarla işləndiyi zaman bu. Xəbər mübtədaya yaxın, yəni özünə yaxın mübtədayla uzlaşır. Məsələn, neither nor, not only but also ya da either or fərq eləmir. Either or olsun. Both and-də xəbər həmişə cəmdir. İndi bəzi bizim, yenə bizimkiləri deyirəm. Bizimkilər götürür məsələn bu nazən doğru sualda verir. Tutam sual verəndə is keçəcək qabağa da. Is neither tutalım atıram. They nor Ali güya belə bir cümlə gelir atıram. Bu da the teacher yox yazaq the teachers. Bu da deyir ki özünə yaxın olan budur da Zeyd. Yəni izi mən buradan qabağa atım burada da the teachers olardı. Ona görə is yox ar olacaq. Kardeş bunun suala ne aidiyatı var? Ya bunun sual cümlesine ne aidiyatı var? Sen niye özünden Amerika çıkarsın? Yani nəqliyə göre sual verilir. Suala göre sual olmur. Suala göre müptada haber olmuyor ki. Nəqliyə göre müptada haber olmuyor. Başıma dön. Senin müptadan oradan sonra gelen bu teachers olsa da the director'a baksın. Sadece sual olan da iz qabağa çetecek. Qabağa çeşitli deyə teachers'la uzlaşası değil ki. Niyə özünüzdən Amerika çıxarsınız? Düz niyə? Yəni modern English-də, əsasən spoken English-də belə şeylərə fikir vermirlər. Tək cəm, o deyir ki, qardaş, mənim üçün iki nəfər var. Teacher, the director. Cəmdir, mən cəm diyordum. O bizdə yox, mən director diyordum. Yəni, elə şeylərə takılmırlar. Biz takılırıq, amma yenə də deyirəm. Rast ki, ikinci ilə, yəni, budur da, bu ilə uzlaşmalıdır. Bu demək deyil ki, yəni, xəbərə yaxınız. O demək deyil ki, sən buna sual verib qabağa getdi deyə the teachers ilə uzlaşacaq. Ya belə şeylər çıxartmayın da özünüzdən.
Öz məntiqiniz nə? İngilisdir, nə? Yeni qayda quyda gətirməyin. Adam neçə min ildə oturub da bu. Shakespeare'dan bu yana var da. Nə istəyirsiniz? Neyse. So, bu qədər. Ümid edirəm çox vaxtınızı almadım. Hər halda son dəfə mən bir dənə hissə-hissə belə aparım. Bəlkə kimsə nəsə qeyd götürər. Yəni, hər səhifədə biraz gözləyək ki, screen falan filan eləyənlər olur. Növbəti video conjunctive adverbs, connector, transitions, nə bilim o qədər adlar var, prepositions, min dənə. Yəni hərə bir şey deyir, nə deyirsiz deyin, fərq eləmir. Onlar barədə danışacaq. Yenə nəyi bəyənirəm, bəyənmirəm, mən açıb danışacağım onda, narahat olmayın. Nəyi bilirəm, bilmirəm, sizlə paylaşıram zaten. Yəni, mən də bunları yazdıqca nəsə öyrənirəm. Sizə dedikcə nəsə öyrənirəm. Mən yenə deyirəm. Kimsə kənarda, qıraqda danışır. Mən elə şey taklamıram. Prost adam gülməyi gəlir də. Yəni, insan öz üzərində işləməlidir. Öz üzərində işləyən insan qabağa gedir. İşləməyən yerində sayır. Mən heç bir müəllimi vəsaitindən istifadə eləmirəm. Peçatçılıqdır deyə danışıram. İstifadə eləmirəm. Sadəcə mən biləm ki, hansı testlərdən düşür. Avtomatik. Mən də müdavimləri. Onlardan istifadə edəm. Bu qədər sadə, bu da çətin nə var ki? Belə yoldaşlar. Keçək digər videoya. Təşəkkür edirəm.